mən bunların əməllərini ifşa etdiyimə görə, nəzarət etdiyim avadanlıqları, devran nasosları, nazirliyə birbaşa Balababa müəllimə təhvil verdiyim üçün 2020-ci il avqust ayının ortalarında Kanalımıza müraciət edən Şirvan şəhər sakini Şakir Dadaşov bildirir ki, o 2006-cı ildən Şirvanda yerləşən Cənub İstilik stansiyasında turbin maşinist vəzifəsində çalışıb və 2020-ci ildən onu heç bir ərizəsi olmadan yerini dəyişiblər və Cənub Elektrik stansiyasına yerləşdiriblər. Əlavə edir ki, stansiyada baş verən halları aidiyyatı qurumlara məlumat verdiyi üçün onu 2021-ci ilin yanvar ayından işdən çıxarıblar. Şikayətçi iddia edir ki, bugünə qədər məhkəmələrə müraciət etsə də qarşı tərəfin maddi gücünə görə heç bir nəticə əldə edə bilməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Qeyd edək ki, kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. 2006-cı ildən Şirvan şəhər İstilik Elektrik İstansiyasında turbin maşinisti vəzifəsində işləmişəm. 2020-ci ildən mənim ərzəm olmadan İstilik Elektrik İstansiyasından çıxardıblar. Yəni, öz istədikləri kimi, öz başına məni veriblər Cənub Elektrik İstansiyasına. İstilik Elektrik İstansiyasından deməli, çıxanda mənə o istansiyanın dağı sökülməsi ilə əlaqədar mənə Raşot Pılızadı vermədilər, mənim illik əmək haqqımı vermədilər. Yəni ki, 250 manatla məni köçürdülər Cənub Elektrik İstansiyasına, turbin maşinisti vəzifəsinə. Orada da ki, 2 ay zəmimə 420 manat pul verdilər. Demək, 2021-ci ilin yanvar ayının 22-sindən məni işdən çıxardıblar. Səbəb də ki, nə olub? Deməli, mən bunların əməllərini ifşa etdiyimə görə, nəzarət etdiyim avadanlıqları, devran nasosları, nazirliyə birbaşa Balababa müəllimə təhvil verdiyim üçün 2020-ci il avqust ayının ortalarında mən ondan sonra elektrik istansiyanın rəhbəri Yusifov Üzeyir Milanoğlu yanına çağırtdırıb ki, bu avadanlıqları sən nazirliyə təhvil verdiyinə görə və sənə burada iş yeri yoxdur. Mənim işdən, iki istansiyadan işdən çıxardıblar, ikisindən də işdən çıxmağa ərzəm yoxdur. Şirvan Şəhər Məhkəməsinə, Şirvan Apellyasiya Məhkəməsinə, hətta Ali Məhkəməyə də mən yazılı müraciət eləmişəm. Üçündən də qətnamə gəlib ki, mən güya könüllü özüm öz ərzəmlə vermişəm, işdən çıxmışam, xahiş edirəm, əlimdə sənət var, sübut var, dövlət əmək müfəttişliyi də bunu təsdiq edir ki, dövlət əmək müfəttişliyi də bu sənəti təsdiq edir ki, yazdığım məktubdur, bunların da apardıqları araşdırma. Yusifov Üzeyir Milan oğlunun mənim ərzəm olmadığına görə, işdən çıxartdığına görə 2500 manatdan yuxarı elektrik istansiyanı cərimə eləyib. Məhkəmələrə də pılı Rızayev Cəlal, bunun törətdiyi işin üstə açıldığına görə var gücündən istifadə eləyib, məhkəmələrə pılı bıraxır. Yəni, pul gücü ilə bu bütün saxtakar əməllərinin üstünü bağlamaqdan ötəri hər variantı əl atır. Cənab Prezident, siz xalq tərəfdən seçilmişsiniz, Azərbaycan Respublikasının sevimli prezidentisiniz. Mən də Azərbaycan Respublikasının bir vətəndaşı olaraq iki körpə balam ac qalıb Rızayev Cəlal tərəfindən. Sizdən xahiş edirəm, mənim əlimdə sənədlər var, mənim əlimdə sübutlar var, məhkəmələrə də təqdim edirəm. Yəni, bunlar ötəri keçmir. Rızayev Cəlal pulunun gücü ilə mənim tələbimin üstünü elə bil örtbasır edir. Mənim istəyim ancaq ölkə prezidentim İlham Əliyevdən istəyim odur ki, yəni bu iş dəqiq araşdırılsın, yəni işlə təmin olursun, qarşıdan məktəb gəlir, iki az yaşlı körpə balam var, 8 yaşında qızım, 10 yaşında oğlum. Çox ağır vəziyyətdə qonşuların köməkliyi ilə, bacı qardaşın köməkliyi ilə dolanla, mən Rızayev Cəlal elə bir vəziyyətə qoyub ki, məşğulluqla əlbir olublar, bütün sənədlərim saxtalaşdırılıb, heç bir imtiyacı ala bilmirəm, 9 ayın pulum mən ala bilmirəm. Ondan sonra dövlət tərəfindən verilən müavinətlərin qarşısını alıb Rızayev Cəlal. Sizdən xahiş edirəm, bu adamın barəsində ölçü götürülsün.